Əziz valideynlər, nömrə 1 tədris mərkəzində yeni təhsil proqramı üzrə hazırlıqlara qeydiyyat davam edir. Təcrübəli və peşəkar müəllimlərlə məktəbə qədər hazırlıq, 1-8-ci siniflərə təkmilləşmə kursu, buraxılış imtahanları və ali məktəblərə hazırlıq, magistr, YÖS və SAT hazırlığı, müəllimlərin işə qəbulu üzrə hazırlıq, ingilis və rus dili danışıq kurslarına siz də yazılın. Nömrə 1 tədris mərkəzi, keyfiyyətli təhsilin bir nömrəli ünvanı, telefon 055 253 51 52. Hər vaxtınız xeyirli olsun, hörmətli və dəyərli tamaşaçılar, təhsilə dair verilişi başladı. Və yəqin ki, hər kəs razılaşar ki, bir cəmiyyətin, bir xalqın tərəqqisinin başlıca amili təhsildir və keyfiyyətli təhsil təbii ki, sağlam mühitin, sağlam cəmiyyətin inkişafında böyük rol oynayır və keyfiyyətli təhsil alanlar, elə keyfiyyətli kadr, peşəkar mütəxəssis kimi ölkəmizə də yaxşı xidmət göstərə bilirlər və biz təbii ki, təhsilə dair komandası olaraq arzu edirik ki, yeni tədris ilində hər kəs təhsil ala bilsin, ən önəmlisi hər kəs təhsil ala bilsin və keyfiyyətli təhsil alsın. Keyfiyyətli təhsilin ünvanı isə biz dəvət etdiyimiz mütəxəssislər var, tədris mərkəzləri var ki, onlardan biri də nömrə 1 tədris mərkəzidir. Hal-hazırda studiyamızın qonağı da nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsənovdur. Samin bəy, xoş gördük sizi. Xoş gördük. Və yeni tədris ilinə başlamışsınız. Dərslər necə gedir? Təəssüratlarınızı bölüşərdiniz. Çünki pandemiyadan sonra ənənəvi dərslərin bərpa olunduğu ilk təhsil ilidir deyə bilərdik. Buyurun. Bəli, mən də salamlayıram hər kəsi. Təbii ki, burada təhsili, ənənəvi təhsili gözləyən hər kəsi təbrik edirəm ki, təhsil nazirimiz də çıxışında qeyd etdi ki, artıq ənənəvi şəkildə dərslərimiz başlayacaq 22 sentyabrdan etibarən. Nömrə 1 tədris mərkəzi olaraq biz əyani təhsilə 1 sentyabrdan etibarən başlamışıq. Hal-hazırda bütün filiallarımızda dərslər keçirilir və çox gözəl də keçirilir. Şagirdlərin həvəsi daha da artıqdır. Sanki onlayn təhsildən biraz yorulmuş şagirdlər ənənəvi təhsilə can atırlar. Və bu da normal haldır ki, şagirdlər üz-üzə müəllimdən bilmədiklərini birbaşa müəllimdən soruşmağı daha üstün tuturlar. Çünki onların təhsildə hər kəs öz evindən qatılır və orada birinin başa düşmədiyi sualı verməsi ya utana bilər, ya çəkinə bilər, ya bu müəyyən internet problemlərindən qaynaqlanaraq şagirdin iştirakını biraz zəiflədə bilər. Və burada belə bir şey hal olmur. Üz-üzə təhsildə, yəni təhsildə müəllim də şagirdin nəyi başa düşüb düşmədiyini anında yerində görür və onu lazımı istiqamətləndirir və kömək edir. Və şagirdlərin, belə deyək ki, 1 sentyabrdan dərslərimizin başlamağına baxmayaraq, bəzi valideynlər hələ də, məsələn, rayonda olurlar və yaxud da gecikirlər, gəlmək üçün çalışırlar. Buna baxmayaraq, bizim hələ də qeydiyyatlarımız, güzəşlərimiz davam edir. Gec deyil, indi də qeydiyyatdan keçib dərslərinə başlaya bilərlər. Bəli. Filiallarınız haqqda məlumat verək tamaşaçılarımıza. Artıq nömrə 1 tədris mərkəzində hörmətli tamaşaçılar, dərslər başlayıb, dərslərə start verilib və görək hansı filiallarınız var, kim hara müraciət edə bilər yaxınlığına görə? Nömrə 1 tədris mərkəzinin bir çox təbii ki, müraciət edənləri mən nəzərinə çatdığım ki, bizim ancaq Bakıda filiallarımız var, bir də Sumqayıtda. Bakıda 6 filialımız var, yeni açılan Nərmanova Biləcəri filiallarını da saysaq, ümumilikdə 7 filialımız var və bir baxçamız var. Mərkəz filialımız Həsən Əliyev küçəsində yerləşir, Köhnə İnqilab küçəsi deyirik, hər kəsin tanıdığı bir mərkəzdir və gediş-gəlişin rahat yerdə yerləşir. Ondan başqa Əhmədli metrosunun yanında, Əhmədli filialımız, Neftçilər metrosunun yanında Neftçilər filialımız, İnşaatçılar metrosunun yanında İnşaatçılar Yasamal filialımız yerləşir, Nərmanov metrosunun yanında Nərmanov filialımız, Biləcəri filialımız, Biləcəri qəsəbəsində, Axsaray dairəsində və məktəblərin əhatəsində yerləşir. Bir də Sumqayıt filialımız Sumqayıtda 9-cu mikrorayonda yerləşir. Bütün filiallarımızda güzəşlər var və 50% edək güzəşlərimiz var, hətta filiallara görə dəyişir və hər kəs, nömrə 1-i seçən hər kəs güzəş qazanır. Minimal 10%-dən başlayaraq güzəşlərimiz 50%-ə qədər davam edir. İstənilən filialımıza yaxınlaşaraq, müraciət edərək bu güzəşlərdən yararlanıb dərslərə başlaya bilərlər. Təbii ki, ekranda da nömrələrimiz gedir. İstənilən bir nömrədən də əlaqə saxlayıb
məlumat əldə eləyə bilərlər. Baxmayaraq ki, digər filialdır, onun maraqlandığı, sizin maraqlandığınız filiallar olmasa belə, istənilən filialımızdan məlumat əldə edə bilərsiniz və biz həmin şəxsləri yaşadığı ünvana görə filiallarımıza yönəldə bilərik. Və bu da yəni, bütün bir çox suallar da bəzən verilir ki, məsələn, zəng eləyirlər, qaynar xəttimsə ki, hansı filialı məsləhət görərsiniz, daha yaxşı təcrübəli müəllimlərin olduğu. Mən buradan qeyd edeyim ki, bütün filiallarımızda peşəkar və təcrübəli müəllimlər fəaliyyət göstərir. Bütün müəllimlər sistemləşmiş şəkildə imtahandan keçərək və açıq dərs mərhələsindən keçərək işə götürülür və eyni zamanda Azərbaycanda keçirilən müəllimlərin işə qəbulu müsabiqəsində, imtahanında ən yüksək nəticə göstərən müəllimləri də cəlb eləmişik və peşəkar kollektivlə, müəllimlərlə dərslərimizə davam edirik və onun yanında da eyni zamanda həm bütün filiallarımızda imtahanlarımız növbəti oktyabr ayından da başlayacaq. Samim bəy, nömrə 1 tədris mərkəzində bilmək istəyərdik ki, təhsilin hansı istiqamətləri üzrə xidmətlər göstərirsiniz və təkmilləşmə, buraxılış, abituriyent hazırlıqları üzrə hazırlıqdan danışaq, əslində hansı fənlər tədris olunur? Bizim bütün filiallarımızda kompleks olaraq məktəbə qədər hazırlıq, ibtidai sinif hazırlığı, 5, 6, 7, 8-ci siniflər üçün təkmilləşmə kursları, 9-11-ci sinif buraxılış imtahanlarına hazırlıq, abituriyent hazırlığı və xarici dil kursları, bunlar bütün filiallarımızda var. Yəni, bu filialda bu var, o filialda yoxdur, söhbəti olmur. Amma bəzi fəaliyyət sahələri var ki, onlar bizim bəzi filiallarda cəmləşib. Məsələn, magistr hazırlığımız Yasamal və mərkəz filialımızda mövcuddur. YÖS hazırlığımız Türkiyəyə hazırlaşmaq istəyənlər mərkəz və Əhmədli filialımızda hazırlaşa bilirlər. Bundan başqa SAT-də IELTS hazırlıqları mərkəz və Əhmədli filialımızda mövcuddur. MİQ hazırlığı yenə də eyni zamanda bütün filiallarımızda mövcuddur. Və əsas belə deyək də istənilən yaş qrupu, əgər şagirdin bir evdə bir yaşlı uşaq varsa, demək ki, o bizim bağçaya gələ bilər. 4-5 yaşlı uşaq varsa məktəbə qədər hazırlığa gələ bilər. Yəni yaşdan asılı olmayaraq hətta bir kəsin 40 yaşı ola bilər, dil öyrənmək istəyir, rus dili, ingilis dili bizə müraciət edə bilər və səliqəli belə deyək də həm pandemiya şəraitində də pandemiya qaydalarına uyğun dərslərimizdə iştirak edə bilərlər. Aydındır və mən bir daha tamaşaçılarımızın nəzərinə çatdırım ki, nömrə 1 tədris məktəbində, mərkəzində daha doğrusu, məktəbə qədər hazırlıq, ibtidai sinif hazırlığı, 5-8-ci sinif təkmilləşmə kursu, buraxılış və abituriyent hazırlığı üzrə dərslərə start verilib və endirimli qeydiyyat davam edir. Bayaq Samim bəy də qeyd etdi ki, endirimlərin müddəti uzadıldı. Sentyabr ayında da şamil olunacaq 10-50% arası endirimlər var. Yəqin ki, bu filiallara görə, dediniz, dəyişir. Filialların nömrələrini görürsünüz, zəng edə bilərsiniz, müraciət edə bilərsiniz və kimə hansı filial daha yaxındır və endirimlər daha sərfəlidir hansı filiallarda müraciət edə bilərsiniz. Biz isə davam edirik. Deməli, nömrə 1 tədris mərkəzinin fəaliyyət istiqamətləri haqqında məlumat verdiniz. Onlardan biri də xaricdə təhsildir. Bu haqda da danışaq, xaricdə təhsil almaq istəyənlər üçün qeydiyyat hələ də davam edirmi? Bəli, xaricdə təhsil almaq istəyənlər iki mərhələyə bölünür. Bəziləri 9, 10-un, 11-ci sinifdə oxuyanlar növbəti tədris illərində xaricdə oxumaq istəyəndə nə etməlidirlər sualını verirlər ki, biz məsələn, indi hal-hazırda atistatla qəbul qüvvədədir, atistatla qəbul ola bilərikmi gələcəkdə? Bu suallar ortaya çıxır. Xaricdə oxumaq istəyənlər iki mərhələdən keçir. Bir, test imtihan mərhələsi, ikincisi, atistatla qəbul mərhələsi. Hal-hazırda 9, 10, 11-ci sinifdə oxuyan şagirdlər hazırlaşaraq, test imtihanı verərək, YÖS, SAT, IELTS imtihanı verərək xaricdə rahat şəkildə oxuya bilər. Məsələn, bunlardan birini deyərdik, məsələn, YÖS imtihanına hazırlıq. YÖS imtihanına hazırlıq Türkiyədə daha perspektivli, daha yüksək ixtisaslarda və universitetdə oxumaq istəyənlər bu imtihana hazırlaşır. Məntiq və riyaziyyatdan olur hazırlıq və istənilən fakültəyə də qəbul ola bilirlər. İstər hüquq olsun, istər tibb olsun, istər mühəndislik olsun, hazırlaşaraq qəbul ola bilirlər. Avropa, Amerikada təhsil almaq istəyənlər SAT, IELTS üzrə hazırlıqlarımıza qatıla bilər.
Və beləliklə, ümumilikdə xaricdə təhsil almaq istəyənlər müraciət edə bilər. Demək, həm nömrə bir tədris mərkəzində göz seçim imtahanlarına hazırlıq kursları da var. Hə. Bunu da nəzərinizə çatdıraq. Amma bir də xaricdə təhsil almaq istəyənlərin bir proqramı var, attestatla təhsil proqramı. Yəqin ki, bunu da həyata keçirirsiniz. Bəli, onlar artıq, məsələn, bu il 11-ci sinifi bitirib, ali məktəblərə imtahan verən və yaxud da verməyən, ali məktəblərə imtahan verib nəticəsi zəif olanlar ikinci şans kimi xaricdə oxumağa üstünlük tuturlar və bu da bəzi universitetlər, Türkiyədə yerləşən, Ukraynada, Rusiyada və Avropada yerləşən bəzi universitetlər attestatla qəbul həyata keçirirlər. Onların attestat imtahan nəticələri və eyni zamanda 9, 10, 11-ci sinif qiymət cədvəlləri nəzərə alaraq onların ortalama balına görə universitetlər və ixtisaslara qəbul edirlər. Hal-hazırda da qeydiyyat davam edir. Xaricdə oxumaq istəyənlər müraciət edə bilər. Heç də, belə deyək də, böyük bir sənəd lazım deyil. Sadəcə attestat, şəxsiyyət vəsiqəsi, şəkil və bir də 9, 10, 11 sinif qiymət cədvəlidir ki, onda məktəbdən əldə edə bilirlər. Mən, hörmətli tamaşaçılar, nəzərinizə nömrə 1 tədris mərkəzinin qaynar xəttini çatdırmaq istəyirəm. 055-253-51-52. Bir daha xatırladıram. 055-253-51-52 nömrəsi. Doğrudur mu, Samin bəy? Bu nömrələrə zəng edərək bütün məlumatları əldə edə bilərsiniz. İstər biraz öncə danışdığımız mövzu, abituriyent hazırlığı, ümumiyyətlə təhsillə bağlı məktəbə qədər ibtidai, hətta baxça, yəni uşaqlarının da baxçası var nömrə 1 tədris mərkəzinin. Bütün mövzularla bağlı həmin qaynar xəttə zəng edərək maraqlana bilərsiniz. Qeydiyyatdan da, yəqin ki, ön qeydiyyat da etmək olar. Amma təbii ki, qeydiyyat üçün artıq vaxt yoxdur ki, siz ön qeydiyyat edəsiniz, dərslər başlayıb. Ona görə getsəniz daha yaxşı olar, filialların nömrələrini görürsünüz. Zəng edin, ünvanları öyrənin, sonra yaxınlaşın. Amma biz hal-hazırda nömrə 1 tədris mərkəzində xaricdə təhsil şöbəsi haqqında məlumat veririk ki, demək ki, YÖS SAT imtahanlarına hazırlıq, attestat proqramı ilə qəbul, hal-hazırda nömrə 1 tədris mərkəzində bu təhsilin bu sahələri istiqamətində də deməli ki, xidmətlər var. Gəlin, hansı ölkələr, hansı ixtisaslar üzrə siz bu xidməti göstərə bilirsiniz? Bu haqda da məlumat verək. Ümumilikdə xaricdə təhsil almaq istəyənlərin belə deyək də, iki yerə bölünür. Əsasən, yaxın ərazilərə və yaxud da qardaş ölkə Türkiyəni seçənlər olur ki, dilimiz uyğundur, eynidir, oxumaq rahatdır. Və bir də dil baxımından ingilisinə üstünlük tutanlar, ingilisini daha yaxşı bilənlər Avropa və Amerikada təhsil almaq üçün maraqlanırlar. Və bunlar təbii ki, dediyimiz kimi, istər imtahanla, istər də imtahansız əldə edə bilərlər. Əgər imtahanla daha yaxşı nəticə göstərmək istəyirlərsə və yaxud qeyd etdiyimiz kimi, YÖS, SAT, IELTS kimi hazırlıqlarımıza qatıla bilərlər. Yox, artıq gecdir, artıq kəsiliblər universitetlərdə, belə deyək də, Azərbaycanda keçirilən ixtisas seçimində nəticə göstərə bilməyiblərsə, 11-ci sinifi bitirənlər və bundan əvvəl 2 il, 3 il, 5 il fərq eləməz əvvəlki illərdə universiteti bitirənlər attestatla hal-hazırda Türkiyədə, Ukraynada və Avropanın bəzi ölkələrində təhsil ala bilərlər. Bunun üçün yenə də müraciət edə bilərlər və ixtisaslara da gəldikdə yüksək nəticəli ixtisaslar, məsələn, tibdir, hüquqdur, bunlar biraz attestatla çətin qəbul olunur, çünki orada imtahan nəticələri istəyirlər. Amma mühəndislikdir, iqtisadiyyat bölümləri, turizm, dövlət idarəçiliyi, psixologiya, sosiologiya, sosial iş və istənilən, məsələn, ingilis dili müəllimliyi, riyaziyyat müəllimliyi, tarix müəllimliyi və s. ixtisaslarda oxumaq istəyənlər müraciət edir və sentyabrın axırına qədər qəbul nəticələri gəlir və oktyabrdan da gedib xaricdə təhsillərini davam etdirirlər. Birazdan mən Samin bəyə sual verəcəm. Hal-hazırda onlarda dərslər başlayıb, amma pandemiya bu şəraitinə uyğun sizin tədris mərkəzində hansı işlər görülüb, bu haqda danışarıq. Amma xaricdə təhsil alanlar, təhsil haqları nə qədərdir? Bu, təbii ki, onları maraqlandırır. Bir də həm YÖS-lə, həm SAT və bir də attestatla qəbul dediniz mümkündür. Aralarında nə kimi fərq var? Ümumi götürdükdə təhsil haqları ölkələrə görə dəyişir. Məsələn, Türkiyədə təhsil haqları 500 manatla 1200 manat arasıdır. Ukraynada təhsil haqı, belə deyək də, bizim pulla desək 1000 manat, 2500 manat arasıdır. Avropada 3000-5000 manat arasıdır. Ən uyğun, ən ucuz təbii ki, Türkiyədir.
burada illik təhsil haqqı hətta ucuz olmağına baxmayaraq hətta ildə 2 dəfəyə bölünür. Aha. Məsələn, 800 manatlıq illik təhsil haqqı isə 400 manat sentyabrda ödənilir, 400 manatı fevral-mart aylarında ödənilir. Və bu onlara nisbətən demək olar ki, həm ucuzdur, həm də belə deyək də, pulsuz kimi də düşünmək olar ki, Türkiyə kimi bir dövlət universitetlərində təhsil almaq üçün kifayət qədər az məbləğdir. Orada əsas, belə deyək də, qəbul xərcləri, digər xərclər şagirdin, yəni tələbənin orada qalmağına, yataqxana, evdir, digər belə deyək də, məsrəfləri var ki, onlara əsas pul gedir. Və bunun atestatla təhsil alan və yaxud da imtihanla təhsil alan hal-hazırda böyük bir fərqi yoxdur. Sadəcə böyük bir fərq ondan ibarətdir ki, məsələn, əgər bir tələbə İstanbulda təhsil almaq istəyirsə, Ankarada yüksək səviyyəli reytingli universitetlərdə təhsil almaq istəyirsə, onun imtihan nəticəsi olmalıdır. Atestatla ora əl çatmazdır. Amma fərqi yoxdursa, hər hansı bir dövlət universiteti olsun, Türkiyənin hər hansı bir şəhəri olsun, əsas odur dövlət universiteti olsun, buna atestat da kifayət edir. Və SAT nəticəsi, yəni atestatın fərqi odur ki, SAT nəticəsi olanlar Türkiyədə hətta ingiliscə təhsil ala bilir. Aydındır. Vəli, gəlin elə bayaqki sualımıza qayıdaq ki, dərslər başlanılıb bir daha xatırladıram nömrə 1 tədris mərkəzində və nömrə 1 tədris mərkəzi bildiyim qədər çox yaxşı qaydada siz hazırlaşmışsınız. Bu haqda məlumat verək. Pandemiya qaydalarını nəzərə alaraq biz mütəmadi olaraq dezinfeksiya işləri həyata keçiririk. Filiallarımızda bu əsas amillərdən biridir. Sağlamlıq üçün, orada virusun yayılmasının qarşısını almaq üçün bu vacibdir. Eyni zamanda şagirdlərin partaları mütəmadi olaraq bizdə Detrox firmasının, Almaniyadın məşhur Detrox firmasının dezinfeksiya məhsullarından istifadə edərək hər gün və həftəlik təmizlənir. Bunlar birinci amildir. İkincisi, hər bir şagirdin kursa daxil olarkən hərarəti yoxlanılır. Və eyni zamanda biz çalışırıq ki, kursa daxil olan hər kəsində COVID pasportu olsun və bunlar təbii ki, qapalı mühitə daxil olduqda istədiyimiz əsas amillərdən biridir. Və çalışırıq ki, kənar şəxsləri kursumuza buraxmayaq, ancaq şagirdləri, bəzən də valideynlər belə kənarda övladını gözləyə bilir, şəraitdə yaradılır. Və bu şəkildə, məsafəli şəkildə dərslərimiz keçirilir. Hər bir şagird ümumilikdə götürdükdə 8-9 nəfərlik qrupda tədris görür. Yəni, 9 nəfərdən artıq biz üstünlük vermirik, həm də pandemiya qaydalarda buna imkan vermir və hər bir şagird tək nəfərlik partalarda oturmaqla tədrisini keçir. Hörmətli tamaşaçılar, hal-hazırda siz özünüz həm də vizual olaraq da gördünüz nömrə 1 tədris mərkəzində işlər necə aparılır? Yəni, daha doğrusu pandemiya şəraitinə uyğun olaraq oradakı dezinfeksiya işləri, təmizləmə işləri, tədbirlər görülür ki, övladlarımız, uşaqlarımız sağlam, təmiz, infeksiyasız bir mühitdə dərslərini keçə bilsinlər. Bu çox önəmlidir, çünki bilirik ki, bütün qoyulan qaydalara hər birimiz riayət etməliyik. Necə ki, nömrə 1 tədris mərkəzi bu qaydalara riayət edərək tədbirlərini görürlər. Biz də hər birimiz bir fərd olaraq özlüyümüzdə qoyulan bütün qaydalara riayət etməliyik ki, tez bir zamanda, çünki bilirsiniz ki, hələ də virusa dünya olaraq, yəni tam da qalib gələ bilməmişik, düzdür, müəyyən tədbirlər var qarşısını almaq üçün, qorunmaq üçün. Amma biz də özlüyümüzdə bunları etməliyik. Mən çox təşəkkür edirəm, çünki gördüm ki, bağçanızda da, tədris mərkəzinizdə də bu işləri görürsünüz. Övladlarımız sağlam olsun deyə virus çox təhlükəlidir və belə deyə, həyat təhlükəsi daşır. Bunu artıq bütün dünya bilir. Sami bəy, mən çox təşəkkür edirəm gəldiyiniz üçün və bir daha xatırladığım ki, hörmətli tamaşaçılar, nömrə 1 tədris mərkəzində dərslərə start verilib və deməli, məktəbə qədər hazırlıq, ibtidai sinif hazırlığı, 5-8-ci sinif təkmilləşmə kursu, buraxılış və abituriyent hazırlıqları üzrə dərslər gedir artıq və endirimli qiymətlərlə qeydiyyat da davam edir. Tələsin, sentyabr ayı boyunca siz endirimli qiymətlərlə qeydiyyatdan keçə bilərsiniz. Qaynar xat 055-253-51-52-dir. Bir daha xatırladıram, qonağımız nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsənov idi. Qısa aradan sonra proqramımızın ikinci hissəsi başlayacaq.
Xaricdə təhsil almaq istəyənlərin nəzərinə nömrə 1 tədris mərkəzi və ISS Beynəlxalq Təhsil Şirkətinin əməkdaşlığı ilə xaricdə təhsil indi daha asan və güvənli oldu. Türkiyə, Ukrayna, Rusiya, Amerika, Kanada və Avropa ölkələrində bakalavr və magistr təhsili üçün tələsin. İxtisaslar, tibb, hüquq, beynəlxalq münasibətlər, iqtisadiyyat, mühəndislik, memarlıq, müəllimlik və s. Telefon 055-203-51-12. Respublikamızda təhsil sahəsi üzrə keyfiyyətli xidmət göstərən MES Akademi Tədris Mərkəzi Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbul elan edir. Xaricdə təhsil almış peşəkar mütəxəssislərdən ibarət komandanın əsas məqsədi Azərbaycanımızın gələcəyi olan gənclərimizə etibarlı xaricdə təhsil xidməti təqdim etməkdir. Biz MES Akademi olaraq şagirdlərimizin yola salınması, qarşılanması, yataqxana yerləşdirilmə, universitet qeydiyyatının aparılması, oturum izninin sığorta alınmasında köməklik göstəririk. Şagirdlər attestat, şəxsiyyət vəsiqəsi, qiymət cədvəli və şəkillərinə bizə müraciət edərək Türkiyə Dövlət Universitetlərində istədikləri ixtisas üzrə təhsil ala bilərlər. Təhsil haqları 500-1000 manat arası dəyişir. Təhsil aldıqları müddətdə tələbələrə hərbi xidmətdən möhlət hüququ verilir. Verilən diplomlar Azərbaycan Təhsil Nazirliyi tərəfindən rəsmən tanınır və təsdiq olunur. Siz də Türkiyə Dövlət Universitetlərində tələbə adını qazanmaq istəyirsinizsə, vaxt itirmədən MES Akademiyaya müraciət edə bilərsiniz. Artıq proqramımızın ikinci hissəsində, hörmətli tamaşaçılar, gec oyanan və gec qoşulan tamaşaçıların bir daha sabah xeyir olsun. Təhsilə dair verilişini izləyirsiniz və Türkiyədə təhsil almaq istəyənlər, əgər Xəzər televiziyasını hal-hazırda izləyirsinizsə, heç yerə çevirmişsiniz kanalı, çünki bu haqda sizə məlumat verəcək və vaxt düşünürəm ki, çox azdır. Bugün belə artıq qərar verməyən vaxtıdır. Bizi dinlədikdən sonra qərarınızı hətta verə bilərsiniz. Mən studiyamızın qonağını sizə təqdim etmək istəyirəm. Qonağımız MES Akademinin xaricdə təhsil şöbəsinin direktoru Ramal Şəmşədlidir. Ramal bəy, salamlayıram. Xoş gəlmisiniz. Və MES Akademi, hörmətli tamaşaçılar, yəni matematik, riyaziyyat deməkdir, sadəcə qısaldılmış formadadır. Yəni bunu açıqlamaq istəyirəm ki, tamaşaçılarımıza da aydın olsun ki, MES Akademi nə deməkdir. Ramal müəllim, hal-hazırda belə deyək, bəlkə bir çox insanlar düşünür ki, artıq gec qalıblar, gecdir. Amma düşünürəm ki, əgər siz hal-hazırda studiyamızdasınızsa, gec deyil, hələ də gec deyil. Attestatla təhsil almaq istəyənlər və ya imtihan nəticəsi ilə, indi ixtisas artıq belə deyək, seçimi də yekunlaşdı. Bu insanlar bilirəm ki, hal-hazırda belə deyək, çaşqınlıq içindədir ki, biz nə edəcəyik? Buyurun. Çox sağ olun, Vəfa xanım. Mən də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Bütün tələb adını qazanan şagirdlərimizi təbrik edir, uğurlar arzulayıram. Eyni zamanda bu adı qazanmayan şagirdlərimizə də uğurlar arzulayıram, çünki onlar da bu adı qazana bilərlər. Bilirsiniz, artıq valideynlərimiz həm ikinci seçim olacaq, onu gözləyirlər. Hələ də ki, ümidlər var. Bəzi valideynlərimiz də qərarsızlar. Uşaqlarını Türkiyədə təhsil almağa yönləndirsinlərmi, yoxsa bir ildə burada hazırlaşdırsınlarmı? Yəni, biz burada hər iki seçimi də dəstəkləyirik. İstər Azərbaycanımızda hazırlaşıb şagirdlərimiz tələb adını qazansınlar, istər qardaş ölkə Türkiyədə. Yəni, hər iki ölkədə də təhsil yüksək səviyyədə keyfiyyətlidir. Sadəcə bizim burada çatdırmaq istədiyimiz odur ki, şagirdlər bir ildə bir ildir. Yəni, bir il içərisində çox şeylər dəyişə bilər. Bir il itirməklərini biz istəmirik. Xüsusilə də oğlan şagirdlərimiz üçün bu önəmlidir. Onlar çıxış yollarına baxmalıdır. Çıxış yollarından da biri Türkiyə Dövlət Universitetlərinə attestatla qəbuldur. Attestatla qəbulun nə olduğunu mən izah etmək istəyirəm. Attestatla qəbul ümumiyyətlə beynəlxalq bir proqramdır. Yəni, sadəcə Azərbaycanlı vətəndaşların Türkiyə Dövlət Universitetlərində təhsil almağı deyil. Eyni zamanda həmin ölkələrin, Türkiyə dövlətinin tələbələrinin də şagirdlərində Azərbaycanımıza təhsil almağı deməkdir. Yəni, bu qarşılıqlı bir proqramdır. Türkiyə Respublikasında bilirsiniz ki, 70-dən çox ölkənin tələbələri təhsil alır. Onlar da eyni qaydada gəlib təhsil alırlar. Yəni, orada bir problem görsənmir ki, yəni bu diplom tanımaz... Yəni, qeyri-qanuni bir şey deyil attestatla təhsil almaq. Mən dəfələrlə
Universitetlerde bu çekilişlerde olmuşam haberle bağlı getirip haber hazırlamışıq ve görmüşüm ki tedbirlerde hakikaten o kadar Türk talebeler var ki bizde Azerbaycan'da çok hoş olup tabii ki onlar için de maraqlıdır gelip hem Azerbaycan'la tanış olmak burada təhsil almak yani eyni qaydayla da bizim evlatlarımız bizim şagirdlerimiz gelir Türkiye'de, Avropanın diğer ülkelerinde sadece atistatla təhsil alabilirler. Yani kabul şartı aslında çok da önemli değil. Esas odur ki, necə təhsil alacaklar? Yani keyfiyyatlı təhsil alacaklar mı? Ve özleri bu təhsilə necə yanaşacaklar? Belədir mi, Ramal müəllim? Bəli, yani orada bilirsiniz, universitetler bizim burada təşkil etdiyimiz universitetler, dövlət universitetleridir. Azərbaycanda 100% standır ve bütün ixtisaslar mövcuddur. Yani şagirdlerimiz yani seçim etdiyində, yani burada birinci gruba iş verib, ikiye verib. Yani o fərqi yoxdur. Aha. Onlar bize müraciət etdiyində, biz əvvəlcədən soruşuruq onlardan ki, siz burada neçənci grupa hazırlaşmışsınız, imtihan balınız necədir? Onlar, bizə çox şagirdlər var ki, həqiqətən onlar niyə məsəl üçün birinci grupa heç hazırlaşdıqlarını bilmirlər. Yəni, az bal toplamağın səbəbi şagirdin, məsələn, birinci grupda imtihan verib, amma riyaziyyat qabiliyyəti azdır. Riyaziyyat bacarığı yoxdur. Keçid balını keçə bilməyib. Yani bu şagirdin savadsızlığı deyil. Sadəcə düzgün ixtisas seçə bilmirlər, düzgün qrup seçə bilmirlər. Əslində burada da sizin köməyiniz deyəcək ki, hal-hazırda siz əgər məhz akademiyaya müraciət etsəniz, ola bilər inanın ki, 2-3 il siz yanlış bir qrupa hazırlaşmışsınız ki, sizin belki de ora potensialınız da, istəyiniz de yoxdur. Amma elə indi şansdır ki, siz müraciət edəsiniz, sizi testdən keçirsinlər və hansı sahədə daha uğurlu ola bilərsiniz. Bunu aşkar edəndən sonra o sahədə atistat atla yönlənə bilərsiniz. Bəli, yəni müraciət etdiyində biz bizə şagirdin potensialını ölçmək testi deyirik. Biz onlarla bir saatlik söhbətimiz olur. Ondan sonra müəyyənləşdiririk ki, bu şagird hansı ixtisas üzrə oxusa daha başarılılar. Yəni orada bütün ixtisaslar mövcuddur. Ola bilər ki, şagirdimiz idmançıdır, idmanla məşğuldur. Bədən tərbiyə fakültəmiz var. Və yaxud da ki, humanitar fənlərə şagirdimizin üstünlüyü daha çoxdur. Riyaziyyata marağı yoxdur. Sırf yəni riyaziyyat olmayan ixtisaslar mövcuddur. Və yaxud da ki, humanitar fənlərə tələbənin şagirdin marağı çoxdur. Amma daha doğrusu marağı yoxdur, riyaziyyata marağı var. Bu səfər riyaziyyat üstünlüyü olan ixtisaslara yönləndirmə veririk. Və belə olduğu təqdirdə də bizim şagirdlərimiz Türkiyədə 1 saat, maksimum 2-3 saat oxumaqla sinif əlaçısı ola bilərlər. Aha, yəni təhsili uğurla başa vura bilərlər. Əsas o da ixtisas seçimi düzgün olsun. O hansı fənlərə daha ürəyiniz yatır, daha istəyiniz, daha bacarınız çoxdursa, o istiqamətdə yönlənə bilərsiniz. Amma bir də sizin bundan əlavə sizə müraciət edərək Türkiyədə təhsil alanlar üçün xidmətləriniz var. Xidmət sahələriniz nələrdir? Buyurun. Vəfa xanım, mən öncəliklə onu qeyd etmək istəyirəm ki, bilirsiniz, bu sahədə bir çox şirkətlər fəaliyyət göstərir. Bir çox valideynlərimizdə aldanma yaşanır. Biz bunların aldanmaması üçün nə etməliyik? Yəni, valideynlərimiz və şagirdlərimiz nəyə diqqət etməlidir? Öncəliklə, müqavilə bağlanmağı şərtdir. Hər bir valideyn və şagird mütləq müqavilə bağlanmalıdır və əvvəlcədən şirkətə hər hansı bir xidmət haqqını ödəməsinlər. Qəbul məktubu gəlsin, qəbul məktubu gəldikdən sonra da xidmət haqqını ödəməsinlər. Qəbul məktubunu Türk səfirliyinə bağlı bilirsiniz, Türk Eğitim Müşavirliyi var. Müşavirdə qəbulu təsdiqlətdirsinlər, ondan sonra xidmət haqqını ödəsinlər. Biz bunların hər birini edirik. Şagirdlərimizin yola salınma, bilet alınmasında köməklik, transfer, qarşılanma, yataxana yerləşdirilmə, oturum izini sığorta alınması, universitet qeydiyyatının aparılması və daimi nəzarət biz tərəfindən göstərilir. Yəni, şagird artıq Türkiyə Dövlət Universitetində qəbul olduqda, yəni valideyn getməyinə gərək yoxdur. Bizim orada nümayəndəmiz olacaq. Yəni, valideynlər gedə bilər istəsələr, yəni getməyə, fəxrisi keçirmək üçün gedə bilərlər. Problem deyil, amma işləri ola bilər, bilirsiniz artıq işlər də başlayıb. Müəllim olanlar var. Fərqli-fərqli sahələrdə çalışanlarımız var. Bizə əmanət etsinlər övladlarını. Bələdçilərimiz var. Bəli, biz onlarla... Bir sözlə, hörmətli tamaşaçılar, məhz akademi sizin övladlarınızın Türkiyədə təhsili ilə bağlı, istər buradakı qeydiyyat işlərinin həyata keçirilməsini, sənədlərin toplanması və övladlarınızın təbii ki, Türkiyəyə yola salınması, orada universitetlə tanışlıq, orada təbii ki, bir kampuslar var, universitet tələbə şəhərcikləri var, bütün bura yerləşdirilməsi və hətta orada tibbi sığorta da var, bilirəm, miqrasiya işləri də var. Bütün bu işlərin hamısını
məhz akademi deyə bilərəm ki, sizin əvəzinə edir. Burada bir nümayəndəlik kimi də düşünün. Bir çox universitetlər var Türkiyədə, amma onların hər biri ilə siz əlaqə saxlaya bilməzsiniz, amma məhz akademi bunu edə bilir. Və bildiyim qədər də oğlan tələbə namizədlərində buradan əskərlikdən möhlət hüququ da verilir, əgər qəbul olurlarsa təbii ki. Amma bayaqları, deməli, biraz öncə Ramal bəy vurğuladı, şirkətlərlə iş görərkən çox ehtiyatlı olun. Qeydiyyatı olan, təcrübəsi olan, hüquqi, yəni belə deyək, fəaliyyət göstərən xaricdə təhsil mərkəzlərinə müraciət edin ki, tam əminliklə deyə bilərəm ki, məhz akademi onlardan biridir. Çünki bilirik ki, dırnaqarası xaricdə şirkətlər var ki, 2-3 ay fəaliyyət göstərir, sonra ortadan yoxa çıxırlar və siz sonra kimə müraciət edəcəyinizi belə bilmirsiniz. Ramal müəllim, diplomların təsdiqi məsələsi. Gəlin buna da biraz geniş yer ayıraq. Çünki valideynlər düşünür ki, əgər övladım attestatla təhsil alırsa, ola bilər ki, bunların diplomunun təsdiqlənməsində bir problem ortaya çıxa bilər. Bilirsiniz, Vəfa xanım, Türkiyə dövlət universitetləri qəbul şərtləri fərqli üsullarla olur. Bəzi universitetlər SAT ilə, bəzi universitetlər YÖS, bəziləri TEGDK nəticəsi. Bəziləri də attestatla qəbul edir. Hətta elə universitetlərimiz var ki, bu 4 nəticələ də qəbul edir. Yəni, şagirdlər bu nəticələrin hər hansısa biri ilə Türkiyə dövlət universitetlərinə qəbul olduqlarında diplomların üstündə yazmır ki, bu şagird attestatla gəldi, bu şagird YÖS-lə gəlib, bu şagird SEH-lə gəlib. Yəni, fərqi yoxdur və yaxud da ki, onların təhsil haqları ödəməklərində də yenə eyni hüquqa malikdirlər. Diplomlarını aldıqlarında da yenə eyni diplom alırlar. Diplomlar da 100% Azərbaycanda tanınır və biz bunu hər zaman verilişlərdə də qeyd edirik ki, əgər valideynlərimizin narahatçılığı varsa, təhsil nazirimizin 146 qaynaq xəttini əlaqə saxlayıb dəqiqləşdirə bilərlər. 100% diplom, biz də özümüz də Türkiyədə təhsil almışıq və diplomlarımızı da təsdiqlətdirmişik. Yəni, 100% Türkiyə dövlət universitetində əyani şəkildə təhsil alırsa şagirdlərimiz diplomu tanınır. Ola bilər, valideynlərimiz fikirləşə bilər ki, biz artıq sənət toplamaq gec qalmışıq, necə edəcəyik, hansı sənətlər toplayacaq. Yəni, Türkiyə Dövlət Universitetinə qəbul olmaq üçün 4 sənət kifayətdir. Attestatdır, bu şagirdin özündədir. Şəxsiyyət vəsiqəsi və ya pasport, bu da şagirdin özündədir. Bir dənə sadəcə şəkil çəkdirəcəklər, bir də bitirdikləri orta məktəbdən 9-10-11-in qiymət cədvəlini alacaqlar. Bu 4 sənətlə bizə müraciət edərək dərhal. Geri qalan işləri də orada daha çətin, çətin dedikdə, təbii ki, şirkət üçün çətin deyil, amma sizə çətin görünəcək bəzi məqamlar var ki, onu da sizin yerinizdə məhz akademi edəcəkdir. Bütün o sənədlərin tərcüməsi, təsdiqlənməsi, qeydiyyatdan, universitetdən keçmək. Və təbii ki, sonra oradan bilirəm ki, cavab gəlir, onu dediyiniz Türk eğitim müşavirliyinə təqdim edirsiniz. Bütün bunlar çox önəmli məsələlərdir. Nə qədər vaxt çəkər bu bütün işlərə? Yəni, hal-hazırda Türkiyə dövlət bəzi universitetlərdə artıq qəbullar yekunlaşmaq üzrədir. Yəni, şagirdin bizə sənədlərini təslim etdikdən sonra, bir həftə ərzində bizim qəbullarımız təsdiqini tapır. Bəli, təsdiqini tapır. Artıq biz də planlaşdırırıq ki, şagirdlərimizi sentyabrın sonuna qədər göndərək. Göndərəsiniz. Və inanın ki, bu məsələlərdə, nəinki bu məsələlərdə, ümumiyyətlə, insanı maraqlandıran bir sahə varsa, ora bir addım atacaqsa, ona düzgün, doğru yol, istiqamət göstərən birilərinə ehtiyacımız var. Və təhsil sahəsində hələ-hələ, yəni bu qədər seçim qarşısında qaldıqda biz bilməliyik hansı universitet, hansı şərtlə qəbul edir, hansı şərtlər var. Çünki bu məsələdə də ehtiyatda olun. Bəzi şirkətlər deyir ki, hə, bu universitet attestatla qəbul edir, sən demə qəbul etmir. Yəni bu qeyri-qanuni olacaq. Ona görə qeyd edirəm ki, siz doğru düzgün çalışan şirkətlərə müraciət edin ki, sonra aldanma məsələləri olmasın. Çünki əgər attestatla qəbul etmirsə, şərtlərində yoxdursa, sonra universitet xarici olacaqdır. Şərtlər çox önəmlidir. Bizə çox valideynlər müraciət etdiyində də biz onları göstərir ki, bu universitet hansı şərtlərlə qəbul edir və hansı şərtlərlə qəbul etmir. Yəni, bu çox önəmlidir. Çünki bütün universitetin saytında hər bir ölkənin qəbul olma şərtləri var. Ona baxaraq valideynlərimiz ehtiyatda ola bilərlər. Yəni, buyursunlar, valideynlərimiz müraciət etsinlər. Həqiqətən 11 il şagird çox əziyyət çəkib, 11 il az bir il deyil. Yəni, bir övlad bir ailənin gələcəyi olduğu kimi eyni zamanda bir ölkənin də, bir millətin də gələcəyi ola bilər. Sadəcə şanslar var, bu şansdan faydalanmaq lazımdır. Bunlardan da biri Türkiyə Dövlət Universitetində təhsil almaqdır. İnanın, yəni, Türk öz vətəndaşları
bizim attestatla qəbul olduğumuz universitetdə çox çətinliklə qəbul olurlar. Bəli, doğru. Yəni eyni şey bizdə də keçərlidir. Yəni bizim çətinliklə 500-600 bal toplayaraq düşdüyümüz ixtisaslara Türk vətəndaşları da sadəcə attestatla gəlib oxuyur. Yəni valideynlər burada aldanmasınlar. Bu beynəlxalq bir proqramdır. Mütləq bu proqramdan hər bir şagirdimiz faydalanmalıdır. Əslində bu bir şansdır, sizə verilir, amma insan şansdan bir də faydalanmalıdır, yararlanmalıdır. Bir də insan özü uğura doğru getməlidir, heç vaxt uğur insana doğru gəlmir. Siz addımlar ataraq, seçimlər edərək, doğru seçimlər edərək o uğuru qazana bilərsiniz ki, mən düşünürəm ki, məhz akademi ilə həqiqətən böyük uğur əldə edə bilərsiniz. Çünki məhz akademi sizə həqiqətən potensialınızı yoxlayaraq doğru düzgün istiqamətləndirir, ixtisas seçimində sizə köməkli edir. Bundan əlavə görəcəyiniz bəzi məsələlər var, sizə çox çətin gəlir. Onu asanlaşdırır, sizin əvəzinizə edir və beləliklə sizin tələbə adınızı qazanmaqda sizə yardımcı olur. Təbii ki, ondan sonra oxumaq, getdiyiniz ölkədə bizi layiqincə təmsil etmək artıq təbii ki, sizin üzərinizə düşən bir vəzifədir mən deyərdim. Yad ölkədə bizi yaxşı təmsil etmək, yaxşı oxumaq, bizim adımızı ucaltmaq və ondan sonra da gəlib ölkəmizə yaxşı xidmət göstərərək bizim ölkəmizi daha da qabaqlara aparmaq təbii ki, sizdən asılıdır. Mən bunu nəyə görə deyirəm? Çünki vaxt yoxdur, artıq az da deyil, yoxdur. Bəlkə də son bir neçə sizə gün şans yenə də verilir. Gedin qeydiyyatdan keçin, gec qalmayın. Bəzən deyirlər tələsməyin, amma bəzən də gec qalmamaq da lazımdır. Qızıl ortanı tapmaq lazımdır ki, hələ də yəni o qızıl orta tam ortalarındayıq. Mən çox təşəkkür edirəm ki, Ramal müəllim də çox Ramal müəllimin işi çox yoğundur, çoxdur. Amma buna baxmayaraq hər zaman gəlir, sizə burdan yardımcı olmağa, kömək etməyə çalışır. Siz də düşünürəm ki, bu məsləhətlərə Yəni, tərcih sizindir təbii ki, qulaq asa bilərsiniz. Məhz akademi çox rahat bir yerdə yerləşir. Nizami metro stasiyasının çıxışından, demək olar ki, yaxınlıqdadır. Nömrələrə zəng edərək müraciət edə bilərsiniz. Ramal müəllim, bilirəm ki, müraciət edəcəkləri universitetin sayı bəlkə də get-gedə artıq azalır hal-hazırda. Amma yenə də bəzilə hansılar ki qalıb, bəlkə adlarını çəkək və biraz da qısa-qısa məlumat verək universitetlər haqqında. Universitetlərimiz əsasən İstanbul və Ankara ətrafı olan universitetlər hal-hazırda fəaliyyət qeydiyyatını davam etdirir. Bir də ki, məsələn, Ankara Universitetinin özündə, məsələn, düzdür, qeydiyyat başladı. Bizim Dövlət İmtihan Mərkəzi nəticələrlə müraciət olundu. İkinci tur artıq orada bitib. Nəticələr açıqlanacaq, sonra orada bir üçüncü tur da olacaq. Yəni, bu Ankara Universiteti bilirsiniz. İmkanlar yəni var, hələ də var. Bəli, imkanlar var. Digər universitetlər də, məsələn, Ərzincan Binali Yıldırım Universiteti olsun, Eskişehir Osman Qazi olsun, Kırşehir, Ahi, Evran olsun, nə bilim, və s. Universitetlər çoxdur, dövlət universitetlərdir. Hamısı da bunların mərkəzi yerləşirlər, dövlət universitetidir. Mütləq şəkildə, onlar bizə müraciət etdiyində də valideynlərimiz və şagirdlərimiz, biz bütün universitet və... Ətrafı məlumat verirsiniz. Bəli, orada bilirsiniz, universitetlər kampüs deyir, türklər ona şəhərci formatında olur. Bütün hər şey universitetin daxilində olur. Yəni, yataqxanasından tutmuş hər şey universitetin daxilində olur. Ola bilər ki, bir şey qeyd etmək istəyirəm, Vəfa xanım. Valideynlərimizə bir narahatçılıq ola bilər ki, tutaq ki, bizim övladımız Türkiyə Dövlət Universitetində hansısa bir ixtisasa qəbul oldu. Amma orada həmən şəhərə adaptasiya oluna bilmədi, uyğunlaşamadı və yaxud da ki, ailəvi bir problem yaşandı. Necə etməli? Onda bilirsiniz, təhsil nazirimizin İldə iki dəfə keçirdik transfer var, köçürmə deyirik biz ona. Fevral və iyul-avqust aylarında başdır. Bu yolla da tələbələrimiz şərtlərə uyğun olaraq Azərbaycandakı universitetlərimizə köçürmə edə bilərlər. Çox təşəkkür edirəm Ramal bəy. Hörmətli tamaşaçılar, Məhz Akademinin xarici təhsil şöbəsinin direktoru Ramal Şəmşədli bizimlə idi. Biz isə sizinlə sabah yenidən görüşəcəyik. Türkiyədə təhsil almaq istəyirsinizsə, məhz Akademi Xaricdə Təhsil Mərkəzinə müraciət edərək və bir tək attestatınızı təqdim edərək Türkiyənin dövlət universitetlərində tələbə adını qazana bilərsiniz.
atistad qiymətindən, tıqıdıqa balından, hətta yaşınızdan asılı olmayaraq, məhz akademiyaya müraciət edərək və sadəcə atistadınızı təqdim edərək, Türkiyənin nüfuzlu dövlət universitetlərində təhsil alma şansını qazanırsınız və onu da nəzərinizə çatdıraq ki, atistadla Türkiyə universitetlərində aldığınız diplomlar Azərbaycanda mütləq tanınır. Türkiyədə təhsil almaq istəyənləri ən çox maraqlandıran məqamlardan biri də sənədləşmə işlərinin aparılmasıdır. Nəzərinizə çatdıraq ki, məhz akademi bütün sənədləşmə işlərini öz üzərinə götürür. Bundan əlavə, tələbələrin Türkiyədə universitetlərə yola salınması, orada qarşılanması, yataxana ilə təmin olunması, hətta oturum izninin alınmasını da həyata keçirir.